Bismillahir Rahmanir Rahim. Allahumma ajlil li waliy kel ferc. Siz əzizlərimi, hörmətli tamaşaçılarımızı salamlayıram. Hər vaxtınız xeyr olsun. Həyatın gözəlliyi üçün, ittimanın qaidə-qanunun pozulmaması üçün, problemlərin azalmağı üçün ən əhəmiyyətli və qiymətli Mövzuların biri budur ki, insanlar əhdilərinə vəfa eləyələr. Hər kəs əgər öz sözünə qiymət verə, öz sözünə ərziş qayıl ola, gərək söz verdiyinə əməl eləyə, borc alanda borcun vaxtında ödiyə, əmanət götürəndə vaxtında əmanətin ödiyə. Əhdinə və peymanına Hər şəraitdə çalışacaq vəfa eləyə. Əhdələrə vəfa eləmək insana bir işdir ki, hər insanın vicdanı ona hökm eləyir və əgər bir adam əhdin sındırsa, insaniyyətdən saqit ola. Din baxışında əhdə vəfa eləmək o qədər əhəmiyyətlidir ki, Əziz Peyğəmbərimiz buyurur: La tin allamen la ahdalah dini yoxdur o ki öz söz verdiyinə əhdinə vəfa elmir Allah bizi əhdilərimizə vəfa edənlərdən qərar versin bir qıssa fasilədən sonra sizin qulluğuzda olacaq Hörmətli tamaşaçılar, möhtərəm qonağımız var. Həzrət Hudzətül İslam vəl-Müslimîn cənab hey Sayyər. Həcə çox xoş gəlibsiz bizim bu verilişə. Bizim hörmətli tamaşaçılarımızla söhbətimizi başlayaq. Bismillahir-Rəhmanir-Rəhim. Məndə öz növbəmdə, əziz tamaşaçılar, siz hörmətliyə Salam arz edirəm və ümidim vardı ki, bilanc proqramdan nəhayət istifadəni eləmiş oluq. Təşəkkür eləyirəm. Hazır biz namaz barəsində çox ə, demək olar ki, geniş şəkildə əhçamından söhbət elədik. Hətta başqa mövzulara da toxunduq namazın barəsində və bu barədə neçə dənə suallar da vardı həmçinin sual eləyiblər ki, yəni suallarda vardı ki, bəzi xarici ölkələrdə indi bir zamandır ki, texnologiya qabağa gedibdi, insanlar oxuyurlar, çinular görürlər, müxtəlif rəvişlərlə dini tanıyırlar, həqiqəti tanıyırlar və islama üz gətirirlər. Onlar ki, təzəlikdə müsəlman olublar və dilləri də başqa dildir. Yəni Ərəb dili ilə mənusdəylər. Bular namazları nəcür qılsınlar? Yəni hökmi ilahi bu barədə nədir? İnsana vacibdir qərəaət üçün və namazda deyən sözlər üçün səhih tələffüzü, düzgün tələffüzünü öyrənmək. Cə necür ifadə edirlər ərəb dilində? Və bu işə vaxt ayıra. Yəni vacibdir öyrənmək. Amma burada iki alət var. Bir budur ki, öyrənə bilər, özü yüngüllük eləyir, özü qutah eləyir, özü təfrit eləyir, bu işi görmür. Səhlən çağırır. Səhləngarlığı eləyir. Onda bu kifayət eləməz cərə öyrənə. Bir də budur, insan öyrənir, lakin daha dili tutmur. İmkanı yoxdur bunun e, tələffüzə danışıq forması uyğunlaşmır tam. O qədər ki bacara bilər. Bizim yəni kəlmələr varımızdır ki, ərəb dilində e, onların o kəlmələri yoxdur. Məsələn, onlar mən bəzi yerlərdə görmüşəm Muhammed deyəmlər, Muhammed deyirlər. Bu cür vaxtlarda əgər əcə... deyə bilmirlər, yəni fərz budur ki, deyə bilmirlər, o qədər ki deyə bilirlər. O qədər ki deyə bilirlər, amma bu nüktəni diqqət eləməliklər ki, öyrənməliklər. Yəni ajrimçanı var öyränsinlər və bu da tam qəbul olunmur ki deyə bilməzlər. Siz bilirsiniz ki, universitetlərdə, fakültələrdə müxtəlif dil öyrənmək formaları vardı. Var, başqa dili öyrənənsə mükəmməl olar. Amma fərz eliyi rəjər bir insandır, tam öyrənənmiri, daha acizdir dili baxımından o qədər ki, qüdrəti var və bacara bilir. Bəli, hətta İran ləhcəsində də bəzi adamları biz görürük ki, bəzi müsəlmanları ki, Bismillahir-Rahmanir-Rahim deyənlər, Bismillahir-Rahmanir-Rahim deyirlər. Buların namazları De batil olur. Deyənlər bir şey deyil, deminlər başqa şeydir. Öyrənmənlər deminlər, bəli, batil olar amma öyrənə bilmirlər. Daha yaşları gecibdi, ce yaxud bir nə oldu ki, dilləri tutmur da. Tutmur. O e, nə cür bacarıqlar qılsınlar? Eee, bir də sual budur ki, e, soruşurlar ki, cemaət namazında biz iştirak elədik. Gördük ki, imam cemaət e, hamd edəndən sonra bir kamil surə oxumadı. Yəni Bir dənə Quranın neçə ayəsini oxudu ortadan, bismillahsız oxudu. Bu cür namazın hökmü nədir? Yəni biz eləyə bilirik, iqtida eləyə? Yox. Bəli. Əhl-i Beyt məctəbində, yəni Şiə məzhəbində cərəh hə 1 hamdədən sonra birinci və ikinci rəcət taməl surə oxuna. Bəli. Yəni bismillahından ta axıra can oxuna. Əhlüsünnət fiqhində Hamdidan sonra neçə ayə oxuna kifayətdir. Lazım deyə tam suru oxuna. Rəhbərimizin fətvasında görə əhlüsünnət məntaqələrində imam cemaət əhli sünnətdən olsa, vəhdət və birlik üçün ayıbı yoxdur ona iqtida eləsən və namaz qılasan. Bəli. Amma ə, başqa yerdə məsələn bir ə, imam cemaət Əhl-i Beyt məzhəbindən şiaət belən bir namaz qılır, yön namaz onun batildir, iqtida eləmək Demə ola ki, təqiyə mubahisəsi yoxdur. Vəhdət məsələsi burda çox mühümdür. Yəni bir mümkündür məntəqələr ola ki, orada əhlüs sünnət ola, təqiyət ehtiyac olmuyor. Amma eyni halda vəhdət üçün rəhbərin fətvasında, ə, vəhdət üçün cemaət namazında iştirak, iştirak eləyib və o namazı qılmağın ayı yoxdur. Amma başqa müftünün fətvasında gərək imam cemaət Kamil surə oxuyaq və Əhləbeyt məzhəbindən olaq. E, biz bilirik ki, vacib namazlarda e, Süb namazın və Şamınan Xiftə namazın gərə uca dan qılaq, yəni səsimizin coh hərəsi çölə çıxa. Bismillahir-Rahmanir-Rahim, Elhamdülillahir-Rəbbil-Aləmin. Müstəhab namazlarda hökmü nədir? Müstəhab namazlarda gərə uca oxuyaq ya aram oxuyaq. Müstəhab namazlarda məcəlləf özü müxtardır. Yəni ixtiyar sahibidir. Ürəy istəyirə ucadan oxusun, ürəy istəyirə e, ara oxusun. Məsələn gecə namazını istəyir qıl. Bəli. O azaddır, özü bilər, ixtiyarlıdır. İxtiyarı. Amma bir müstəhab bir hökmü burada vardı. O da budur ki, nafilələrdə onunki na vacibisi ucadan dey, onun nafiləsi də müstəhabdır ucadan qılın. Ucaq. Məsələn, süb namazının nafiləsi müstəhəbdir ucadan qılınır. O içə özü qəraəti yavaştan qılınır, ihfat namazıdır. Müstəhəbdir onun nafiləsi də aram qılınır. Məsələ naharla, günorta, aram gərək qılınır, şamla müstəhəbdir. Gərək yox, müstəhəbdir. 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 Amma külli ümumə hüccəbədir ki, müstəhəb bir namazda bir hökmi yoxdur vacibi hökmi yoxdur ki gərək bəhdən qlasan ya yavaşdan qlasan e, bəzi vaxtlar olur ki məsəl biz bir yerdə qonaq hala öz önümüzü demirə e, durmuşuq suq namazına ya durmuşuq gecə namazına istəyirik də uzaqdan qılacaq yəni ürəğimiz istəyir ki qəşə Allahla danışaq amma göyürü ki başqa qonaqlara ya o əzizləri ki vardı, onlar mümkün də yuxudan qalxalar, inciyələr. Bu cür vaxtlarda biz uca qıla bililik günah olmaz, oları əziyyət olunur. Başqa unvanda da, yəni bəli, möminə, müsəlmana əziyyət vermək günahdır. O namaz qılmağı ayrı şeydi, başqasını əziyyət verməyi başqa şeydi. Yəni e, burada bəli 100 ayətə dəsin ayrasının haqqin bundacə yavaş qılar. Amma bu qeitmir namazın unvanına, Bəlidir. əziyyət vermə unvanına. İndi namaz qılmaya mütəalle eləyir. Kitab mütəallesində on təaydə. Yəni başqasını əziyyət vermək qəsdinə nə olsa, yuxudan əziyyət vermək kəsinə olsa bu olur. İndi bu durubdur, uzadandan namaz qılır deyəndə ki, qardaş biraz yavaş qıl da cemaət yatıbdı dəyişikə qoy bunlar da dusunlar bir Allahdan ötürü bu yolda bunlar ibadat eləsin. Nə məən sənz özüm uca qılıram ki bu yolda bunlar heç olmasa dusunlar bir yol gecə namazı qılsınlar. Mənim qəsdim yağçır istəmirəm əziyyət olaraq. Qoy bunlar bir həm də sura da eşitsinlər, qulaqlarına dəysin. E, yəni öz təcihlənur. Ayə bu düzgün məsələdir. Baxın, bəzən qeydir insanların bir-birinə əlaqəsinə. Bəzən bir nə odur ki səmimiyyət var da o vardır, tərəf او قدر بندان دستش دوردان حالا تاثیر علیه جاید عذیت علمیه جاییش ə şad dolacaq, sevinəcək ki, bunu oyatdılar, gedib namazını qılsın. Burda evi yoxdur, burda Əmrü'l-Məruf kimi daşəyirə, bunun ucadan qılmağı. Amma yox, bir adam deyəndə, sən ona bir bucur namazda qılsa mümkündür, əksi təsir eləyə, onda gərək riayət edəyəsən. Çox gözəl buyurdunuz. E, Cənab Əhsəvər, icazə ilə söz, internet sualları neçə dana eşidə və sizin qulluğunuzda olacaq. Buyururs, varıxdım. Hər zaman olduğu kimi, siz əziz tamaşaçılarımız tərəfindən İlahi həyat verilişimizə gələn sualları diqqətinizə çatdırıb, bugünkü proqramımızda cavablandırmağa çalışacağıq. Sual 1. Mən bir kliptə gördüm ki, qadın imam cemaət qalıb. Bizim fiqdə qadına iqtida etmək olar mı? Sual 2. Iki. 2-ci rəkətdə həm Sura-sından sonra Kausar surəsini oxudum. Yarıya çatmamış, tez qayıdıb Touhid surəsini oxumağa başladım. Bu halda hansı məsələlərə riayət etməliyəm? Sual 3. Namazda Həm surəsindən sonra Fil və ya İnşirah surəsini oxuyurdum. Sonra öyrəndim ki, bu surələri tək oxumaq olmaz. Əvvəllər qıldığım namazların hökmü nədir? Sual 4. Əgər imam cemaatın namazında müşkil olarsa, iqtida edənlərin namazı batilmi sayılır? Sual 5. Əgər bir qadın ucadan namaz qılırsa, naməhrəm kişi onun səsinı eşittdiyi təqdirdə nə etməlidir? Sual 6. Öncədən qıldığım namazların qiraətində müşkillər var imiş ki, mən onların düz olduğunu zənn edirdim. Həmin namazlarımın hökümü nədir? Sual 7. Namazın qunutunda hər dildə hər bir zikri oxumaq olar mı? Sual 8. Əgər Kəbənin içində namaz qılarsaq hansı səmtə durmaq lazımdır? Təşəkkür eləyirəm. Çox gözəl suallar idi. Cənab Əisayvər sualların birində vardı ki, soruşur ki, mən bir kitibdə gördüm ki, bir xanım ölkələrin birində kişilər üçün cəmaət namazı qəlir. Biz bunu bilirik ki, Əhlibeyt məktəbində müftədələr, fəqihlər bu məsələni icazə vermirlər. Əhli sünnətin bu barədə onların alimlərinin nəzəri bu barədə nədir? Onlar icazə verirlər ya yox? Bilirsiniz ki, İmam Cəmaət o vaxt ki, məmumlar kişidilər, gərək kişilə. Amma məmumlar xanımdır, bizim məzhəbimizdə iki fətva vardı. Bəzilər fətvaları budur ki, imam cemaət vaxtı məmumlar xanımdır, eləyə bilər xanım olsun. Bəli. Məmum kişi olanda eləyə bilməz. Bəzilərinin fətvası budur ki, kullən imam cemaət cərə kişi ola. Əhlüsünnət-u ələmin də اختلافlıdı, məzhəblərin müxtəlif fətvaları vardı. Müəyyən bir fətva e, onlarda yoxdur. Yəni bu məsələ ki, elan dünyada üz veribdi və çilib düzəlinibdi. Ehtimalı çox vardı ki, əhcam üzünəndi. Yəni əhlüsünnətin hökmlərinin üzünəndi. Öz başlarına olmaz ki, bir xanım gələ kişilərə yəni, namaz qılar. Bəzən öz başlarına da onlar, yəni biz e, bir iş baş tutub bu sübut eləmircə o iş həttəm düz idi baş tutubdur. Hər kəsən gerək öz məzhəbinin əsasında, öz müşriidin əsasında, öz fətvasının əsasında əmal eləyər, riayət edir. Bəs bizim fikrimizdə xanım yalnız o vaxt ola bilər imam cemaəti xanımlar ola, ola, xanımlar ola. O da bir sıra müftidən fətvasına əsasən. Amma çişiləri heç vaxt xanım eləyənməz imam cemaəti olsun. Çox gözəl. E, Buyuru ki mən 2-ci rəkatda e, Bismillahir-rahmanir-rahime həm dedən sonra ki dedim e, Kausar surəsini oxudum. Həmişə adətən mən Qulhu-vallahu oxuyaraq tez getdim, dey bismillah oxumadım. Qul huvallahu ehadı oxudum. Tevhid surəsini oxudum. Mənim namazım düz idi ya o bismillahı da gələcək təkrar eləyirdi. Burada piyaz məsələni geniş istəyirəm izah eləyəm. Çox gözəl. Bir nəfər hamd edəndən sonra ç bir surə deyir. Bəli. Acr qeyrəs tevhid və elkafurun surəsini. Buların içisindən başqa Yani qul huvallahu la ilaha illa hu. Kafir. Bunlardan başqa əgər başqa surələri desə, yariyyətmiş, eliyə bilər qeydə. Başqa surənə seçə. İndi yadından çıxıb surəni davam e, ya ixtiyarı ilə eliyə bilər. Amma yariyyət içində hətta o surələrdə də eliyənməz başqa surəyə qəssin. Bəs bir məsələ bu oldu. İxtiyar halında insan hər surəni seçibdi. Qeyrəz bu iki surə ə e, eliyə bilər ta o vaxta can ki yariyə yetişməyibdi qeydə. Qeydə. Amma bismillahan qeydə deməli idi demə dəyə indərz deyirəm. Bu birinci. Bələ. İkinci məsələ çi iki sura özündə? Yəni təvhid və cəhd surəsinin özündə bularda başlanadı da qeydənməz. Uh -huh. Yəni bularda eləyə bilməz başqa surə seçsin. Sual eliyənin fərzi budur ki, bu Kəsr isteyib desin. Baş eliyə bilərdi tayyare can. Nəyin isin? Qeyd. Amma ki isteb bismillahullah deməsən birdir. De. Aya lazımdır bir bismillahı da tazadan desin. Qul huvallahu surəsin qəstilən. İmam Xumeyni rəhmətullah əleyhin fatvasına görə və bir sıra müştəfitdən fatvasına görə bəli lazımdır. Bismillah deyilməz. Deyil, Bəzi mufəssirlər də mən görmüşəm təfsirdə yazıblar ki, hər surənin bismillahı məxsus özümlərsə. Rəhbərin iftvasına görə lazım dəyir. Yəni həman bismillahisi deyibdi, dey, elə o kafə də eləyə bilər ə, bismillahdan sonraçı ayələri o surədə oxuya. Çox gözəl. Əzizlərin biri sual eləyir ki, Mən məsələyə cahil idim, bilmirdim və bəzi vaqtlarda həm didən sonra Surae Fil oxuyurdum, ya Surae İnşirah oxuyurdum. Amma sonra gördüm ki, bəzi möminlər deyirlər ki, bunları tək oxumaq olmaz, bunlar cüt-cərə oxuna. İndi o namazlar ki, mən bucür qılmışam, Surae Fil ya Surae İnşirah yalnız oxumuşam, o namazlar düzdür ya? gələ iadə edeyim, qəza edeyim, batıl olubdur. Ginə bu sualın izahı üçün mən bir neçələr deyim ta cavab aydın olsun. Bələ. Bilirsiniz ki, insan namazda I və 2-ci rəcətdə. Həmdidən sonra cəhpi dana kamil surə oxuyur. Kamil surənin neçə nənə şərtləri var? Bir şərt budur ki, 5 dana surə olmasın. Yəni Quranın 114 surəsinin 5 olmasın. 5 olmasın. Gələ o 5dən 4-ü səcdədə olan surələrdir. Bir də Fatihən özüdür. Çox gözəl. Kəs e, bir qanun budur. İnsan hamdidən sonra bu 5 dənə surədən başqa. Yəni 4 dənə o surələr ki, səcdə surəsidir, Aləklə, Fussilat, Səcdədir, Necmdir, bunlar olmaz. Bir də Fatihən özü. Təvhid yox, fatihən, fatihən özü. Yəni hamdin özü olmaz. Olmazsən həmdi oxuyasan. Çox gözəl. Bir bu İkinci qanun budur ki, vaxtı insan həm didən sura sura xire, iki dənə surə var. Bunlarıcə cüt-cüt oxuyasan. Yəni 4 dənə olur. 4 dənə olur. Fili Qureyşinə oxumalısan və İnşirah Zuhayninə. A, çox gözəl. Bunları eləyə bilməsən, birdən oxuyasan. Həm də xudun Fil eşçisin yarad dalınca Qureyşdə oxuyasan. İndi cahil ola oxusan. Bəs, iki dənə qanun Əzizin sual bu idi çi? Mən bilmirdim bu hökmü. Didim e, və hər suroxumu oğlar filoxudum. Daha gürəşoxumadım. Zuh anşiraoxudum. Daha zuhanoxumadım. Cavab budur ki, əgər vağaən gafe lidə, yəni öyrənməkdə bu səhləngarlığ eləmiyibdi. Baxın, bizim bir dənə ümumi qanunumuz var. İnsan cərə məsələyə çü qabağına gələr öyrəşməlidir. Əgər həqiqətə lazım olacaqdı gələ öyrənir. Lazım olacaq gələ öyrənəcək. Qarşısına çıxan məsələni gələ ocu ehtimal verir qarşısına çıxacaq gələ öyrənəcək. İndi əgər bu əzizi ki Fil surəsini tək oxuyub və ya İnşirah surəsini Zohay ilə oxumub, tək oxuyubdı. Əgər imam cemaət olsa Əgər imam zəmat olsa, onlar ki, bunun arxasından namaz qılıblar, onların da namazları, namazları düzdür. Onların namazları An düzdür. Baş bu da belə oldu. Bu şəxs özü öz namazını qılanda, əgər qotahi elib səhləncarlığı lib-i iram vaxtda namazı batildi. Amma səhləncarlığı ilmi vəsən zəhninə gəlməzdi ki, beləncə bir qanundur lafiki də şəriəttə namazları düzdür. Bu cür məvariddə ki, deyirlər ki, misal vurduq və söhbət olundu. Əgər bunların hamısında bu adam özü imam cəmaət ola və buca səhlənqarlıqları da olar, səhvləri də ola. Məmumların onlar üçün bunun arxasından namaz qılırlar. Onların namazlarına işqal olur. Onların namazları səhihdir. Səhihdir, düzgündür. Bir də nə sual budur ki, əgər qəflət eləyə və 3-cü və 4-cü rəkatda Hamd surə oxuya. Yəni orda ki, Subhanallah və elhamdullah və la ilaha illallah və Allahu əcbehə jəleh deyidi, oxuyedi, başladı 3-cü və 4-cü rəkatda. O dörd rəkatlı namazlarda hamd surə oxudu. Namazı düz olar ya batil. Burda sualın izahı üçün bu nöqtən arzəliyim ki, 3-cü və 4-cü rəkatda fəqat təsbihāt arbaə lazım da insən oxusun. Elə bilər təsbihat, terbənevəznə həm oxusun. Fəqat hamd. Fəqat hamd. Baş. İcəc jürə oxuya bilər. Bir Subhanallahi vəlhamdülillahi və la ilaha illallah vəllahu əkber oxuya bilər. Bir də hamd təhjə oxuya bilər. Əlbəttə hamd oxusa, cərəh ara oxuya. Hətta ehtiyat əsasında Bismillahın da cərəh ara oxuya. Yavaşdan oxuya. İndi bu şəxs qəflət əsasında surə də oxuyub, elə bir surən artırıpdı. Bəli. Bu namazı batil eləməz və namazı səhiddir. Ay çaq və bəzi vaxtlar biz sualları ki oxuyuruq, yadıma gəlir ki eləsən qabaq bu sualların barəsində mübahisə olunubdu. Amma üçün əzizlər sual eliyiblər, biz onlara hörmət üçün bəzi vaxtlar sualları məcbur oluruq, təkrar eliyirik ki bu əzizimiz sualın cavabını eşitsin. İndi bir xanımdır, ucadan namaz qılır və həm də surəsin ucadan oxuyur, naməhrem yoxdur. Amma bir vaxt mütəvəccih olur ki, yox, bir naməhrem gəlibdi, oturubdur. Əgər bir xanım həm də surəni ucadan oxuyar, naməhrem eşidə o səsin, namazı batil olar? Yox, namazı səhihdir. Və rəhbərinin fətvasına əsasən Hətta naməhrem bil sədə eşidirib, bətkərdi namazı yavaşdan oxuya vacib deyi. Başqa müftidən fətvası budur ki, vacibdir namazın bətkən qılın. Əli rəhbərinin fətvası budur ki, yaxşıdır namazın aramqıla yavaşdan qıla. Пас e, hər iki fətva əsasında, tun bu bilmirdi namazı səhihdir və düzdür. E, çox gözəl. Bəzilər sual eliyiblər ki, biz qabaq diqqətimiz az idi və namazı düz oxumamışıq. Bir zaman namazı qələt oxumuşuq kəlmələrin, indi də düzəltmişik və çaməl oxuyuruq. O qabaqçı namazlarımız ki, tələffüzumuz düzgün dəymiş. Onları cərak qəza eləyə ya onlar da düzdür. Onları Allah bizdən qəbul elər. Əgər o zaman insan mültəfitdə idi diqqəti yox idi ki buna namazı səhv idi. Eytiqada buyurdu ki namazı düzdür. Elə bu namaz qılır düzdür. Əgər bu eytiqadla namaz qılıbdı, namazları əadə e lazım deyil və təzədən qılmaq vacibdir. Təzədən qılmaq lazım deyil. Bəzilər danışanmırlar. Yəni biz öz dilimizdə deyirik, laldılar. Eyni halda çox şeylərdə düşünülər, çox elmli, fəzilətli, mömin, mənəvi insanlardılar. Bularla namaz qılsınlar. Bular namazı işarə ilə qılsınlar. İşarə ilə. O hətta ki başara bacara bilirlər. E, əgər mən indi rukuğa gedəm və rukuda səcdənin zikrini deyə, Subhan rabbiyal a'la və bihamdə. Səcdəyə gedəm deyim Subhan rabbiyal azim və bihamdə. Yəni qarışıq deyəm. E, bunun təklifi nə olur? Əmdən bu işi deməsinlər. Yəni əmdən olmaz. Ə, əmdən bəzi müştetdən fətvasına olmaz. Çünki ə, o içi fətva aksərən fətva varıda budur ki, insan rükuda və səcdədə zikr deməlidir. Amma təyinliplər bir sıra müştetdər ki, Subhana rabbiyal azime rükuda desinlər, Subhana rabbiyal alane səcdədə desinlər. Bəs əmdən bu şeyi görməsinlər həm də olmaz. Amma səhvən bu işi desələr, ayıb yoxdur, namazları düzdür. Bəzi əzizlər soruşublar ki, biz qunut halında, ki, dua halıdır, gərək hətmən o duaları ki oxuyuruq, ərəb dilicə ola, ya eliyə billə öz dilimizcə qunutda nam vacib namazda öz dilimizcə dua oxuyaq. Qunut hər nə dildə ayıb yoxdur. Kifayətlidir. Bəli. Amma sahib-i urbənin bir nüktəsi var burda və adətən də haşiyə vurmayıblər müftülər. O da budur ki, bu qunut, o qunut səwabını çi e, müəyyən dualar qeyd olunubdur riwayatlərdə və bizim hədislərimizdə o səbəbi verməz. Eyni halda namaz batil olmaz və duadır. E, əlbəttə məndə bu sözü eşitmişəm ki, ə e, ağalar bururlar ki, qunutda çalışın ki, məs'urat dualar, o dualaç varid olub da oxuyasınız. Ə e, Ürvədən adapar düz, bizim mümkündür. Bəzi hörmətli tamaşaçılarımız bu kitabın adını eşitməyiblər və haşiyədən adapar düz. Bunun barəsində bir miqdar olar izah buyurasınız. Bəli. Orvətulvusqa bir fəqhi kitabdır. Furuat Yəni fiqhin xırdalıqları müxtəlif məsələlərdə yazılıbdır orada. Şəriətin xırda Hır... məsələləri. Bəli. Bəli. Yəni təqliddən başlayıbdı ta vasiyyət və nikah məsələlərinə qədər var. Kamil fiqhi kitabdır, vali müəyyən mubtala bih insanların laziminə olan məsələlər gəlibdi və genişdir. Ona görə mərhum Seyid Muhammad Kazəm Yezdi bu kitabə yazıbdı. Ondan sonra daha fuqaha müctehidler istəməyiblər tazadan fıqh hiç kitabı yazsınlar. Haman fıqh kitabına öz fətvalarını haşiyə vurublar. Yəni əgər müəlliflə fətva da fərqlənirdilər, aşağıda öz fətvalarını yazıblar. Ona görə müctehidlərin fətvalarını tapmaq üçün Bir mənbədə risalələrindən qeyr, bir mənbə risalələridir. Bir, mənbəl, bir mənbədə, mənbədə ürviyə haşiyələridir. Çox gözəl. İndiki müftəditlər də ürviyə haşiyə vururlar. Tamamı müftəditlər elə ürviyə haşiyə vururlar. Çox gözəl. E, Demək onlar elə ürviyə haşiyə vurmaqla e, başlayırlar. Çox gözəl. Ayşə və WhatsApp vasitəsilə dostlardan e, Bakı şəhərindən məndən sual eliyiblər. E, telefonumda var dələm bu el telefonumda e, sual budur ki, eee deyirlər ki biz e, Məkkədə Kəbənin içində eee namaz qıla bilərik. Namaz olar vacib namaz olmaz. Vacib namaz qılmaq olmaz. Vacib namaz ruh be çəbədə. Dər çəbədə isə Kəbəyə gələc ruh çəbə. Üzbə üzü olar. Üzbə üzü olar. Kəbənin içindəyici qiblə gələc Kəbə ola. Yəni Hı. sən üz Cəbiyə üz cəhətə gətirəsən qılasan. Amma ə, payələrə müstəhəbb namazlar var də. Cəbəbənin içində daxilində sütunlara müstəhəbb namazlar qıla bilər. Bəs müstəhəb namazı nədir ki, müstəhəb namaza icazə verilib də məvacib namazı. Çün müstəhəb namaz adam hərəkət eləyəndə də qıla bilər, qiblə də şərtdəy. İnsan yəriyəndə, eşidə, çüçədə hərəkət eləyib müstəhəb namaz qıla bilər və Orda heç qiblə dəşət təy müstəhab namazda, amma vacib namaz cərar ruqə qiblədə. Təşəkkür edirik, çox gözəl izah elədiniz şəri məsələləri. Ə, əziz və hörmətli tamaşaçılar, proqramımız başa çatdı. Sizi Allah'a tapşıyıram. Allah